İstəyirəm ki, bir gözəl bir xanım, istedadlı müğənnimiz, mən onu illərlə tanıyıram, çox sevirəm onu. Ülkər xanım, Ülkər xanım Yaşar qızını dəvət eləyirəm, gözəl müğənnimiz. Hoş bizim. Tamaşaçıları salamlayaq. Hər birinizi salamlayıram. Bizə baxın, bizi izləyin, maraqlı verilişimiz olacaq. İnşallah. Mütləq maraqlı olacaq və biz o biri otağa keçəcəyik, amma reklamlardan sonra. Reklamlar. Keçək Ülkər xanıma, mənim əzizim. Ülkər xanımı tamaşaçılar yəqin ki, tanıyır, ehtiyac yoxdur təqdimata. Amma yenə də mən özümə borc bilirəm Ülkər xanımı təqdim eləməyə. Çünki o bizim çox böyük sənətkarımız. Yəni, elə insanlar var ki, mən onu vəsv eləyə bilmirəm. Həqiqətən, ürəyim o qədər dolur. Həm sevinirəm, həm onun həyatda olmadığına görə, yəni cismən olmadığına görə həyəcanlanıram. Bizim sevimli sənətkarımız, böyük sənətkarımız. Yaşar Nuri'nin yadigarı. Oxşuyurmu? Oxşuyur. Ülkər xanım. Ülkər xanım, maraqlıdır. Bax, niyə görə, ay Ülkər xanım, aktrisa olmadınız, məhz müğənni. Bax, mənə maraqlıdır ki, tamaşaçılara maraqlıdır. Aktrisa deyəndə ki, valla istedadım var, keçən verilişdə də dedim. Əgər yaxşı bir film çəkilsə, mənim istədiyim, yəni ürəyim istədiyim obraz olsa, niyə də olmayım? Hansı obraz, məsələn? Məsələn, mən həmişə özümü tarixi filmlərdə görə bilirəm. Mən də tarixi, bəli, mən istəyərəm, tarixi bir... Olar, olar. Bəlkə bizim ikimizi bir filmə çəksin. Hə, olar. Ona müğənni də ki, yəni, müğənni istədim, oldum, yəni nəyisə xatirə olmamışam. Özümdə istedadımı kəşf elədim, müəyyən insanlardan dərs aldım, müəyyən müğənnilərin fikrini aldım, ondan sonra oxudum. Şükür Allah ki, hələ bir pisliyən olmayıb. Yəni, mən demirəm, mən muğam oxuyuram, mən nə bilim, vokalistəm, amma öz janrım var, şanson oxuyuram. Yox, şərq deyil ki, muğam oxuyuram. Yəni, mən düşünürəm... Sən sevirəm onu. Mənsürə xanım da buradadır, mənə çox danışmaq düşməz. Mən düşünürəm ki, insanın ürəyi ilk növbədə musiqi duyumu, ürəyi olmalıdır ki, o musiqi nəsəyə gətirə bilsin. Ona görə də şükür Allaha, hələ ki, hər şey yaxşıdır. Allah, Yaşar müəllimin özünü də gözəl səsləyir. Bəli, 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 bəli. Yəni, buna görə qeyradi deyil. Yaşar olanda deyirdim, ay da, niyə bu görəsən müğənni olmuyor? Təsəvvür edirsiniz, nə qədər müğənnilərdən necə gözəl oxurdu, necə şirin səsi var idi. Ay, çox dəhşət, yəni, nə bilim, eləsi gəlməyəcək. Hansı toya girirdi, bir dənə musiqiçilərə belə baxırdı, kimlər gəldi, kimlər getdi, onun mahnısı idi. Arxasınca papirozum yana-yana, sonra onda bir dənə qoç əli rəqsi və səlam. Hə, mənim yadımda... Bir Ramiz Əzizbəyli deyirdim, ay Allah, nə gözəl səhsə, Allah ona can sağlığı versən. Nə gözəl səhsə, kəş bu müğənni olsaydı, neyini yərdi, nələr eləməzdi. Bir də Yaşar Nuri rəhmətdi, amma ki, mən ona heç vaxt... Rəhmət demək, yəni ki, o heç vaxt ölməyib, o həmişə yaşayır, yəni elə sənətkarlarımız bəlkə saysanda barmaqla sayılır, amma ki, biz həmişə onları sevmişik, həmişə. Doğrudan nəsə insan qəbul eləyə bilmirik, o qədər bizə doğmadılar ki, aktyorlarımız həqiqətən. Onları itirmək görmürük, gözümüz axtarır, görmürük, amma yaxşı ki, çünki bizim uşaqlarımız onları baxmışıq, onları görmüşük. Yaşar müəllimlə mənim çox böyük xatirələrim olub, İlkəy xanım bilir, biz qastrol səfərlərinə getmişik, Baloğlan Əşrəfovla, Yaşar müəllim möhkəm dostdurlar, dost idilər, hə. Ona görə elə səfərlərə bir yerdə getmişik, o qədər məzəli, maraqlı söhbətlər var, bilmirdin o yolu, necə gedirdin, necə gəlirdin. Kənarda elə idi, evdə ciddi olub. Evdə ciddi olub. Çox xasiyyəti dəyişkən, ciddi, gəh belə, gəh belə, çox çətin adam olub. Çox çətin adam olub. Aktyorum, hə, oynuyor. Amma qayğı keş idi, elə nigaran idi, o vaxtlar zəng eləyirdi oradan, tez-tez danışırdı. Deyə bax, hələ öz səsinə olan bir mahnıdır. Kim bilir, Eyyub Yaqubovun özü oxuyum. Qısaca dinləyək onu, nə gözəl. Ola bir anı keçmiş hədə sən
bəxtimi o yada bilsəm, ağrısız acısız yaşaya bilsəm, yamanca yorulmuşam. Nə ola bir alma keçmişə dönsəm, bəxtimi o yada bilsəm, ağrısız acısız yaşaya bilsəm, yamanca yorulmuşam. Qəlbimin ağrısın kimi, həsrətin yanlısın kimi, yamanca yorulmuşam kimi. Qəlbimin ağrısın kimi, həsrətin yanlısın kimi, yamanca yorulmuşam. Gözlərim yolda, qulağım səsdə, qalmayım daha həvəzdə, dirəyim döyürüm qızıl qəfəzdə, yamanca yorulmuşam. Gözlərim yolda, qulağım səsdə, qalmayım daha həvəzdə, dirəyim döyürüm qızıl qəfəzdə, yamanca yorulmuşam. Cənnət olsun, o bizim yanımızdadır, cismən yanımızdadır. Çox sevirdi bu mahnını həmişə. Ümumiyyətlə, Eyyubu da, Eyyub məmi çox sevirdi. Bu mahnını dedi, girdi elə studiyaya, özü oxudu, çıxdı. Məni də kövrətdiz. Ay, valla biz istəməzdik burada belə, amma... Elə atar. Mənim aslı deyil, yəni ki, ümumiyyətlə... Sən, yox, bizim də gözlərimizdə olur, yəni o hamımızın sevimlisidir. Elə var ki, o ata üçün ağlamaq lazımdır. Həm də yaxşı insan olur mənim atam. Bilirsiniz, hər sənətin sahibi olmaq olar, sənətkar olmaq. Amma insan, gözəl insanlıq tamam baş. Mənim atam uşaqla uşaq olur, böyüklə böyük. Bir müğənni haqqında, bir aktor haqqında, bir... Mən hələ eşitməmişəm ki, valla o evdə kiminsə bir söhbətini danışsın. Hərdən biz mamana otururduq da, indi ana bala gəldi, sizin üçün rüzgücünüz yoxdur deyir, özüründə. Plankəsdə oldu, müğənnilər, aktorlar, iş adamları, yəni yüksək rütbəli insan, hamısı bunun, nə bilmiyəm, belə çox qəribə bir sevgi var idi ona qarşı. Nə bilim, mən həmişə deyirəm ki, nə qədər ki, Azərbaycan xalqı var, yaşar Nuri ələ. Bəli. Elə də yaşayacaq. Yeri cənnət olsun. Əsrlər boyu sən axtarırım, hər zaman xatirələr qalacaq. Çox sağ olun ki, yad elədiniz. Çox istəməzdim, kövrələsən həqiqətən. Mən də özümü gücünə saxladım ki, ağladımsa dayana bilməyəcəm. Çünki, nə bilim, valla. Buradan anamı salamlayıram. Allah mənim anama can sağlıq versin. Allah mənim başımızın üstünə əsk eləməsin. Amanı öpürəm. Bəlkə bir mahnı ifa edəsən ki, bu stres... Mikrofon olsaydı. Mikrofon var, mikrofonumuz var. Gedək orada ifa elə mahnını. Xəzərin sahilində Yuxu qrupu ifa eləmişdi. Bəli, Sumqayıtda çox məşhur bir rock qrupu idilər. Sonra elə oldu ki... Sumqayıtda? Hə, Sumqayıtda. Elə oldu ki, mən... Yatma gəlir. Hə, mən bir danışdım. Sonra mən bunu tək oxuyurdum, ifa eləyirdim. Sonra... Rahatın Səfər, mənim dostumda. Həmən o Rahatın Səfər ifa edib və buradan da salamlarımı çatdırıram ona. İnşallah gələn edişlərdə
birlikte olacağız. Yani onunla dedim ki, Rasim, belki bu yerini sen de muğam kimi, simsiz eləyək, qəşəng olsun. Bunu çox birləşib muğamla. Muğamı, mən oxuyurdum, bir Almatadan qonaqlar gəlmişdi. Mən oxuyurdum, bir də gördüm, Rasim mikrofonu götürdü, başladı muğam oxumağa. Böyle dedim ki, yine qəşəng simsiz alındı. Ondan sonra yazdırdım, amma çox sevilir bu musiqi. Bu dəqiqə, YouTube-da da bu musiqi. Həqiqətən, gözəldir, bu tərz mahnılar. Elə bir mahnı xüsusi kərə yazılır. Çok sağ olun. Çok güzel. Uğurlar arzu edirəm.